Şamaxıda baş verən ağır avtomobil qəzası zamanı bir nəfər ölüb, iki nəfər xəsarət alıb. Hadisə Bakı-Şamaxı Yevlax avtomobil yolunun 127-ci kilometrliyində Meysər kəndi yaxınlığında qeydə alınıb. Qəbələ rayonu Əmirvan kənd sakini 1982-ci təvəllüdlü Zəkərayev Dəyanə Saslan oğlunun idarə etdiyi minik avtomobili yoldan çıxaraq yolun kənarındakı ağaca çırpılıb. Nəticədə avtomobildə olan sərnişin, sürücünün həyat yoldaşı 1989-cu il təvəllüdlü Zəkərayev və Pərvanə Rəcəb qızı hadisə yerində dünyasını dəyişib. Digər sərnişin İsmailli rayon Yenikənd kənd sakini 1987-ci il təvəllüdlü Mirzəyev Orxan Cümşüdoğlu və sürücü ağır vəziyyətdə Şamaxı rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Onların vəziyyəti ağır olaraq qalmaqdadır. Biri Mirzəyev Orxan, Zəkərayev Dəyanət. Hər ikisi ambulator yardım göstəriləndən sonra ambulator müalicəyə göndərəcək. Hadisənin dəqiq səbəbləri araşdırılır. Rəşad Aydın, Hüseyn Qasımov, Baku TV, Şamaxı.